Bu şəxsi ola bilsin tamaşaçı hələ tam tanıya bilməyibdi. Bugün 2 saat ərzində o bizim baş qəhrəmanımızdır və biz onu daha yaxından tanıyacağıq. Zal Rüstəmov gəlir bura alqışlarınızla. Çox maraqlı bir oyunçu. Siyəzər rayon Zarat qəsəbəsinin bələdiyyə rəisi Zal Rüstəmov bugün davamiya tamam həyəcanını yaşayacaq. Bütün Siyəzər, bütün Azərbaycan onu dəstəkləyir və bu həyəcanı onunla bərabər yaşayacaq. 20 nömrəli iştirakçımız. Hoş gördük sizləri. Zal müəllim, gəlin bura. Qoyun bütün Azərbaycan sizi görsün və təbii ki, bəzən orada kutuyla bağlı sizdən söz soruşanda çox qısa və lakonik fikirlərinizi bildirmişsiniz. Amma bugün doğrudan da sizi oyunçu qismində görmək istəyənlər sizə səs göndərdilər və onlara sizin ürək sözlərinizi eşidək. Bütün Azərbaycan xalqını salamlayıram, axşamı xeyir olsun deyirəm. Mən çox təşəkkür edirəm məni dəstəkləyənlərin hər birinə ayrı-ayrılıqda dərin minnətdarlığımı bildirirəm ki, məni də bugün əsas oyuncu etdilər. Hər birinə ayrı-ayrılıqda minnətdaram. Bütün iştirakçılara da uğurlar arzulayıram. Yəni, mənim yerimdə görmək istəyirəm hər birini. Və elə bu məqamda Zal Rüstəmovu daha da yaxından tanıyaq. Onunla bağlı bir dəqiqəli filmə nəzər salırıq. Rüstəmov Zal Ramizoğlu. 1971-ci il 19 iyulda dünyaya göz açıb. İşgüzar və əməksevər insandır. 17 yaşından pul qazanmağa başlayıb. Eyni vaxtda oxumaq, oxumaq, yenə də oxumaq deyib təhsil alıb. Fəhləçilikdən vəzifəyə qədər ucalıb. Hazırda Siyəzən rayonu Zarat qəsəbəsinin bələdiyyə sədridir. Deyilənlərə görə Zarat qəsəbəsində hamı bələdiyyə sədrindən, yəni Zal Rüstəmovdan çox razıdır. Ailəlidir, iki oğlu var. Deyir, hazırda həyatından çox razıdır. Davam ya tamam yarışmasına həyəcanlı anları yaşamaq üçün qatılıb. Qazanacağı məbləği hara sərf edəcəyini isə hələ də düşünür. Bir dəqiqəli film idi Zal Rüstəmovla bağlı və budur. Bugün Zal müəllim bizim oyunçumuzdur. Neçə həftədir buradasınız? Həftələrə bilmirəm, 5 aydır buradayam. 5 aydır. Və 5 ay ərzində iştirakçıların çoxunun xəbəri yox idi ki, siz hansı təvəllüddənsiniz? Ümumiyyətlə, bilirdilərmi, kimlə ünsiyyətdə olmuşsunuz, kimlə yaxınlığınız olub, kimlə dostluğunuz olubdur burada bu 5 ay ərzində? Yəni, hər bir iştirakçının ayrı-ayrılığında mənim qəlbimdə öz yeri var. Yəni, bizim əsas oyunçu olub gedən iştirakçılarımız da var. Oyunu əsas oyunçu olmadan tərk edən iştirakçılarımız da olub burada. Yəni, bilənlər bilir, bilməyənlər də bu oyun bildi ki, 71 dənə. Amma indən sonra bugün 2 saat ərzində Zal Rüstəmovu daha da yaxından tanıyacaq və 10 min manat uğrunda mübarizə açıq elan olunur. Təşəkkür edirik, Bank of Bakunun məbləqlərinə nəzər salırıq. 50 qəpikdən 10 min manata qədər məbləqlər 21 qutudadır. Oyun ərzində oyunçu istənilən qutunu seçəcək. O qutudan çıxan məbləq oyundan kənarlaşır və sona qalan 2 qutudan biri Zal Rüstəmovun bugünkü qazancı olacaq. İstənilən halda o buradan bugün qazancıla gedəcək və oyunu açıq elan edə bilərik. Hazırsınızmı? Həmişə hazır. Bir qurtum, budad və irəli. İrəli. 21 qutu. Və mənə maraqlıdır. Kimdən başlayacaq? Hansı rəqəmdən başlayacaq? Nədən başlayacaq? Yəni, hər şeyin bir başlanğıcı var. Nədən başlayır sizin üçün bu? Ümumiyyətlə, bütün insanlar nə isə iş görəndə başlanğıcdan başlayır. Yəqin ki, birdən başlayacaq. Buyurun. Mənim həm yerliyim, Zaur. Siz həm yerlidir, Zaur belə baxdı, arxaya baxdı. Zaur! Axşamınız xeyir deyirəm. Axşamınız xeyir! Zeyn, ekran qarşısında seyr edənlər, hamısını axşamı xeyir deyirəm. Hamı indi ekran qarşısında oturub, hamı belə deyir. Seyr edənlər, bir də tamaşılar da. Hamı, bütün Azərbaycan Zaur'a xalqını dedi və buyurun.
ötən həftənin Səddam qədər baş qəhrəmanı idin. Bəli. Çox yadda qaldın. Ən əsası da Səddamın və bu həftə yenə də zal müəllim sizə etibar edir. Nə deyirsiniz? Düz edir, etibar edir. Mən də bilirəm. Sizin seçiminiz qətidirsə, qutunu açaq. Mənim seçimim qətidir. Zahar göy açacaq. Çünki bizim kəndlərimiz qonşu kəndlərdir. Mən Zarat kəndindənəm, o da Giləzi kəndindən. Hər iki kənd Xəzərin sahilində yerləşir. Yəqin ki, Xəzərin göylüyünü o qutuda hiss edəcəyik. Çox belə maraqlı yanaşma oldu. Çox poetik ifadələrlə yanaşmadan sonra görək oradan nə çıxır. Məncə, mümkün deyil ki, iki həftə ardıcılıqla 10 min sizdən çıxsın. Bu mümkün olmaz, deyil. Olmaz, olmaz. Olmaz belə şey. Olsa da canınız sağ olsun. Özümün istəyirin, belə aşağıdan götürün kutunu. Fikir qətidir və ilk kutu məhz bir nömrəli kutudur. Aç sağ ol. Qurban buradadır, qismət. Qismət hamı buradadır, nəsib olacaq hamı. Ötən həftənin qəhrəmanı 10 min manatı o çıxartdı bu həftə. İlk qutu və 40 yeni Azərbaycan manatı tablodan yığışdırıldı. Yaxşıdır. Nəticə itibarilə oyunçumuzun məqsədi ondadır ki, göy rəqəmlər sıradan çıxsın ki, sona qalan iki qutudan biri məhz 10 min manat və ya 5 min manat olsun. Bu uğurlu nəticə olar. İkinci qutu, ikinci seçimi kimdən başlayacaq? Zaharın qonşusu Könül xanım olacaq ikinci. Əvvəlki oyunçumuz ad günlərinə gelir. Siz indi yaxınlıqla gedirsiniz. Qonşuluq, qonşu kənd. Yox, əvvəlki oyunçu deyəndə, yəni açdırdığım rəqəmlər mənim üçün də uğurlu, həyatımda uğurlu olan rəqəmlərdir. Yəni harası belə rəqəmlər bir 10-12 rəqəmim var ki, onu ardıcılaşdıracağam. Yəni heç bir tərəddüd etmədən. Könül xanım. Bəli. Salamlayıram. Axşamınız xeyir olsun. Belə bir söz var, oyunda uduzanın həyatda bəxti gətirir, həyatda bəxti gətirən oyunda qazanmır. Yəni, Allah eləməsi bugünkü gündən uzaq olsun. Zal müəllim bu il üçüncü dəfə layihəyə qatılarkən, deyəsən dedi ki, bələdiyyə sədri seçilib seçiciləri tərəfindən. Üçüncü dəfə, bəli, hə? Üçüncü dəfə də artıq. Üçüncü seçkidir. Ona görə qutudan qorxmuram, amma yəni sizin bu ilki qələbənizdən yaxşı mənada biraz qorxuram. Nə istəyirsiniz, aça biləriz. Zal müəllim çox qətiyyətlidir. Onun bu... Könül xanım, yəni... Çox istəyərdim ki, o ifadə bugün özünü doğrultmasın. Yəni, sizin qutunuzda hər hansı bir məbləğin çıxması mənə üçün önəmli deyil. Yəni, 10 min də çıxsa orada. Mənə üçün önəmli olan buradakı iştirakçıların, yəni hal-hazırda iştirak eləyənin və bundan qabaq iştirak eləyən iştirakçıların özlərinin dəyəri mənə yəni, Zarat qəsəbəsi, yəni, mən... üzr istəyirəm, Siyəzən rayon, Zarat qəsəbəsinin bələdiyyə sədri üçün 10 min manat pul deyilmi? Xeyr, 100 manat da puldur. Bələdiyyə sədri olmaq o demək deyil ki, hər bir bələdiyyə sədrinin pulu ola bilər. Yəni siz, pulu çox yəni, olan adama. Şəxsən mənim üçün 10 min manat böyük bir pul. Yox, pulu çox olan adama pul laf çox lazımdır. Yəni, siz demək istəyirsiniz ki, Zal müəllimin pulu çoxdur. Fəlsəfənin belə bir qanunu var. İnsan hansı sahədə zənginləşirsə, o sahəyə tələbatı artır. Nəyin, nə, hansı... Elm adamı get-gedə istəyir elmi dərindən bilsin. Seçim. Zal müəllim. Seçim 9 nömrə. 9. Rəqəmlərə əhəmiyyət vermirsiniz, sadəcə müəyyən ardıcılıqla gedirsiniz. Allah kömək. Xeyr, həm rəqəmlər, həm rəqəmlərin arxasında duran iştirakçılar önəmi böyükdür. Sağ olun, böyük təşəkkür. Buyuraq, 9 sayılı qutu. Qərar qətidir. 9. Şəxsən mənim bəyəndiyim rəqəmlərdən biridir. Həyatda mənə uğur gətirir. 9. Sizə necə bunu saniyələr göstərəcək. Manat. Sağ ol. Yaxşı. Yaxşı. Sağ olun, Könül xanım. Yaxşı seçim idi. Üçüncü qutu barədə düşünürsünüz?
bizim kəlbətini qızıldan olan diş həkimimiz Vüsal olacaq. 7 növrəli. Ardıcıllıqla gelirsiniz. Vüsal Orucu. Mən heç bilmirdim ki sizin kəlbətiniz qızıldandır.